Müdafiə Sənayesi Nazirliyinin müəssisələrinin birində ümumilli lider, müasir Azərbaycan dövlətinin qurucusu Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə ona həsr edilmiş abidənin təntənəli açılışı olub. Müdafiə Sənayesi Naziri Mədət Quliyev abidənin açılışını etdikdən sonra Heydər Əliyevin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib, dövlət himni səsləndirilib. Tədbirdə çıxış edən Mədət Quliyev Prezident İlham Əliyevin 2023-cü ili Heydər Əliyev ili elan etməsi haqqında sərəncamına uyğun olaraq Müdafiə Sənayesi Nazirliyi tərəfindən görkəmli dövlət xadimi Heydər Əliyevin əziz xatirəsinə həsr olunmuş çoxsaylı tədbirlər keçirildiyini və bu tədbirlərdə dünya şöhrətli siyasi xadim Heydər Əliyevin nurlu ideyalarının daha dərindən öyrənildiyi, təbliğ edildiyi, Azərbaycanın davamlı tərəqqisi və qüdrətlənməsi naminə fəaliyyətdə rəhbər tutulduğu bildirilir. Ve şeref hissi duyuram, sevdiğim, hürmet ettiğim, kalbimde daimi sakladığım, üreğimle hissettiğim bir şahsin 30 yıl bundan qabaq, 50 yıl bundan qabaq dedikleri bugün onun oğlu tarafından, hamımızın sevimimiz, mühterem prezidentimiz, Cənab İlham Əliyev tərəfindən uğurla həyata keçirilir. Sevinirəm. Nə dedi? Hamısı olur. Dəfələrlə onun o nitqlərinə qulaq asmışam və bəzilərində deyirdi ki, Azərbaycan dünyaya günəş kimi saçılacaq. Və nəhayət bugün Azərbaycan dünyaya günəş kimi saçır. Bugün Azərbaycana dünyada hörmət edirlər. Biz müharibəmizdə də, vətən müharibəsində də xalq olaraq, hərbiçi olaraq, ordu olaraq, millət olaraq, dövlət olaraq Ali Başkomandanın, Müzəffər Ali Başkomandanın rəhbərliyi altında biz qalib gəldik. Mədət Quliyev, Heydər Əliyevin anadan olmasının 100 illik yubileyi ərəfəsində Prezident İlham Əliyevin müdrik rəhbərliyi sayəsində qazanılmış qələbənin parlaq nəticələrindən daha biri Ermənistan ilə sərhəddə Laçın-Xankəndi yolunun başlanğıcında sərhəd buraxılış məntəqəsinin qurulmasını və bu tarixi hadisənin xalqımız və bütün tərəqqipərvər dünya tərəfindən böyük coşku və rəğbətlə qeyd edildiyini də xüsusi vurğulayıb. Sonra Ulu Öndərin abidəsi önünə gül dəstələri qoyulub, xatirə şəkli çəkdirilib. Tədbir iştirakçıları müəssisədə yerləşən Heydər Əliyev Muzeyi və Müdafiə Sənayesi Nazirliyinin müdafiə təyinatlı məhsullarının sərgisi ilə tanış olublar.